Zaqatala rayonunda restoran yanıb. Yevlax Zaqatala Gürcüstan magistral yolunun yuxarı Tala kəndi ərazisindən keçən hissəsində Əliyev Murad Mehdioğluna məxsus olan restoran yanıb. Daha sonra alov geniş ərazini əhatə edib. Yağın nəticəsində ümumi sayısı 25 kvadrat metr olan mətbəxin yanar konstruksiyaları və içərisindəki əşyalar yanaraq yararsız hala düşüb. Hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Zaqatala yanğından mühafizə hissəsinin iki yanğın söndürən maşını və şəxsi heyət tərəfindən yanğın söndürülərək digər ərazilərə keçməsinin qarşısı alınıb. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, İlkin Piranlı, Space Zaqatala.